Salam, hörmətli maktab izləyiciləri, müqəvvət sertifikasiyaya hazırlaşan müəllimlər. Bugün sizə ingilis dilindən sınav birinin izahını təqdim edəcəm. Başlayaq birinci sualdan. Which of the options completes the situation logically correctly? Yəni, variantlardan hansı situasiyanın məntiqi cəhətdən düzgün tamamlayır? Mahatma Gandhi is undoubtedly the first name that comes to mind when we hear the proverb simple living, high thinking. Yəni, sadə yaşayış, yüksək düşüncə atalar sözünü eşidəndə ağlımıza gələn ilk ad şübhəsiz ki Mahatma Gandhidir. Popularly known as Bapu, this great man led an extremely simple life. Yəni xalq arasında Bapu kimi tanınan bu böyük insan son dərəcə sadə həyat tərzi keçirmişdir. He was highly educated and could have easily got a high paying job. Yəni o, ali təhsilliydi və asanlıqla yüksək maaşlı bir işə düzələ bilərdi. He could have lived in a lavish bungalow and driven expensive cars. Yəni, o, dəbdəbəli bir bungalovda yaşayıb, bahalı maşın sürə bilərdi. Daha sonra burada üç nöqtənin yerini tamamlamalıyıq. Buradan seçməyik ki, hansı cümlə olmalıdır. He wore the simplest attires, a dhoti and ate simple food. Yəni, o en sade giyimleri giyinirdi. Yani doti giyinirdi ve sade yemeği yerdi. While his materialistic needs were limited, his vision was broad. Yani onun maddi ihtiyaçları məhdud olsa da baxışı, dünya görüşü geniş idi. He was a man of high thinking. Yani o yüksək düşünceli bir insan idi. He dedicated his life to the nation. O ömrünü öz milletine həsr etmiştir. Baxaq ki, burada nə olmalıdır? A bəndi, Gandhi did not encourage people to live a simple life. Yəni, Gandhi insanları sadə həyat yaşamağa həvəsləndirməyib, təşviq etməyib. A variantı səhvdir. B bəndi, however he chose to live in a hut. Buna baxmayaraq, o, deməli, daxmada yaşamağı seçdi. Bu düzgün gəlir, çünki burada deyir, he could live in a lavish bungalow, driving expensive cars. Yani o bahalı bir hayat geçirebilirdi. Buna bakmayarak, bu da karşılaştırılır. Buna bakmayarak o daxmada yaşamayı seçti. C bendi, he stayed in the palace and led the life of luxury. Yani o sarayda kalıp dəbdəbəli hayat sürdü. Bu yanlıştır. D bendi, Mahatma Gandhi always said that we should focus on more on our greed than our needs. Yani Mahatma Gandhi hemşe deyirdi ki, ihtiyaclarımızdan daha çok öz tamahımıza dikkat yetirmeliyiz. Bu da səhvdir. Y bəndi, Gandhi was extremely busy showcasing how wealthy he was. Yani Gandhi necə varlı olduğunu nümayiş etdirməklə məşğul idi. Y bəndi de yanlıştır. İkinci sual. Which of the options best completes the dialogue? Yani seçimlerden hansı diyalogu düzgün tamamlayır? Burada profesörün sözlerini yazmalıyız. Profesör ne deyip? Baxaq, student, could we go over some things because I think my test score is wrong? Yani tələbə deyir ki, bazı şeyleri nəzərdən keçirə bilərikmi? Çünkü imtihan balının səhv olduğunu düşünürəm. Profesör deyir, what do you think is wrong, the math or the way you answer was score? Yani sence ne səhvdir? Riyaziyyat hissəsi yoxsa cavabınızın necə qiymətləndirilməsi? Tələbə deyir both, yani hər ikisi. Professor, I'm willing to take a second look because teachers make mistakes too. Will that work for you? Yani professor deyir ki, mən ikinci dəfə nəzər salmağa hazırım. Çünki müəllimlər də bəzən səhv edə bilərlər. Sənin üçün bu işe yarayacak. Student de deyir, yeah, I'm ready. Yani, bəli, mən hazıram. Daha sonra, student, this looks strange. Yani, bunlar qəribə görünür. Burada da nöqtələrin yerine ne olmalıdır? Baxın, burada C bəndi olmalıdır. Yani, check your answers against the ones on the answer sheet and let me know where you see the mistake. Yani, cevaplarınızı cevap verəgindəki cevaplarla yoxlayın ve səhvin harada gördüyünüzü mənə bildirin. Professor belə deyir. Student da deyir ki, this looks strange. Yani bu suallar bence şüpheli görünür. Professor, yes, I agree. Let's move on to the calculating of the score.
Bəli, deməli professor deyir ki, bəli mən də sizinlə razıyam. Keçək balın hesablanmasına. Would that be ok? Bu sənin üçün yaxşıdır. Student de deyir. Okay, let's do the calculation. Yaxşı, gəl hesablamanı aparaq. Professor, we add all of these up and divide by this and that gives us this percentage. Professor deyir ki, bütün bunları toplayıb buna bölürük və bu da bizə faizi verir. Student, I see. I see burada mən görürəm, yox, mən anlayıram mənasında gelir. Professor, anytime you have a question, please feel free to ask. Professor deyir, nə vaxt sualınız olarsa, zəhmət olmasa soruşun, yəni soruşmağa çəkinməyin. Burada da ümumiyyətlə mətn o vaxt deyir ki, deməli tələbə narazıçılıq verir ki, məncə sualda və hesablamada səhv var və professor da öz səhvini düzəldir. Bundan ibarətdir. Qeyd etdiyim kimi burada düzgün cavab C variantıdır. Digər bəndlərə baxaq ki, niyə olmaz? Yeah, I see the same thing. Now we can do the math and check that's right. Burada professor deyir, yeah, I see the same thing. Yəni, bəli, mən də eyni şeyi görürəm. İndi biz riyaziyyata edib bunu yoxlaya bilərik, elə deyilmi? Burada mən də həmin şeyi görürəm. Nəyi görür? Yəni, studentlə razılaşır. Halbuki burada student sadəcə deyib ki, I'm ready, mən hazırım. Yəni A bəndi məntiqi cəhətdən uyğun gəlmir. B bəndi, Do you think that the total is wrong or that you got something marked wrong that should have been marked right? Yəni sizcə cəm səhvdir, yoxsa siz səhv qiymətləndirilmisiniz və düzgün qiymətləndirilməlisiniz. Bu da yuxarıda verilmişdi. Yəni, What do you think is wrong, the math or the way your answer was scored? Yəni bu cümleyle bu B bəndi eyni şeydi. Yani iki fikri profesör dalbadan niye desin ki? Ona göre B bəndi yanlıştı. D bəndi. Okay, now that we have gotten those straightened out, let's total the score. Yine bu cümlede, bu cümlenin D bəndinin mənası da burada gördüğünüz bu cümleyle eyni. Let's move on to the calculating of the score. Bu da yani tekrar cümlede sadece fer yüzü ifade olunur. Y bende, what happened that you didn't get it done? Yani ne baş vermişti ki sen tapşırığı yazmamıştın? Bu da yanlıştı çünkü şagird faktik olarak tapşırığı yazdı. Ona göre düzgün cevap C bendeydi. Üçüncü sual. Which of the opinions completes the paragraph coherently? Yani fikirlerden hangisi paragrafı verilmiş abzası da ardıcıl şekilde düzgün tamamlayır. Metni okuyalım. In Britain during the 19th century, middle class women were usually expected to stay at home and look after their households. Yani 19. əsrdə Britaniyada orta təbəqədən olan qadınların adətən evdə qalması və ev təsərrüfatına baxması gözlənilirdi. Household ev təsərrüfatı, ev işi deməkdir. But in the early years of the 20th century, this was beginning to change. Lakin 20. əsrin ilk illərində bu dəyişməyə başladı. Bundan sonraki cümləni tapmalıyıq. Burada gəlir some succeeded, yəni bəziləri müvəffəqiyyətli oldu, uğur qazandı. Burada nöqtələrin yerinə B bəndi olmalıdır. Yəni middle class women were struggling to enter the professions on equal terms with men. Yəni orta təbəqədən olan qadınlar kişilərlə bərabər peşələrə girmək uğrunda mübarizə aparırdılar. Daha sonra da some succeeded. Yəni onlardan bəziləri müvəffəqiyyətli oldu. Mübarizə aparırdılar və bəziləri uğur qazandı. Bu tamamilə düz gəlir. For instance, Elizabeth Garrett Anderson became a qualified doctor and in 1908 was England's first woman mayor. Yəni məsələn, Elizabeth Garrett Anderson ixtisaslı həkim oldu və 1908-ci ildə İngiltərənin ilk qadın meri oldu. Digər variantlara keçək ki, bunlar niyə yanlışdır? In the war years, thousands of women were needed to work in the factories. Müharibə illərində fabriklərdə işləmək üçün minlərlə qadına ehtiyac var idi. Bu yanlışdır, çünki onlardan bəziləri müvəffəqiyyətli oldu, düz gəlmir. C bəndi, Most women were indifferent to the issues of the time. Yəni, qadınların çoxu dövrün məsələlərinə biganə yanaşırdılar. Bu da yanlışdır, çünki orada qadınların mübarizəsindən söhbət gedir.
Devendi. Therefore, most men withheld their support from the movement. Buna göre de kişilerin ekseriyeti harekattan öz desteğini esirgedi. Onlar müvaffaqiyyətli oldu. Daha sonra Elizabeth, deməli, ilk kadın mer seçildi. Bu da düz gelmir. D bendi yanlışdır. E bendi. Some women are not allowed to work even though their families need the money they could earn. Bəzi qadınların işləməsinə icazə verilmir. Hətta ailələrinin onların qazandıqları, qazana bildikləri pula ehtiyacı olsa belə bu da yanlışdır. Çünki burada qadınların mübarizəsinin nəticəsinin qalibiyyət olmasından söhbət gedir. Ona görə Y bəndi də yanlışdır. Dördüncü sual. Which of the options presents the most coherent order of the sentences in the passage? Yəni, variantlardan hansı verilmiş cümlələrin ən uyğun artırılığını göstərir? Baxaq, burada düzgün cavab D bəndindəki kimi olar. Niyə görə? Baxaq, burada bizdən mətn qurmaq tələb olunur. Mənalı bir mətn olmalıdır. A fellow was walking along a country road when he came upon a farmer working in his field. Yəni, bir oğlan kənd yolu ilə gedərkən tarlada işləyən bir fermerə rast gəldi. Daha sonra, the man was called out to the farmer. How long will it take me to get to the next town? Yəni, oğlan fermerə səsləndi ki, qarşıdakı şəhərə çatmağım nə qədər vaxt aparacaq? Daha sonra 6. The farmer didn't answer. Yəni fermer cavab vermədi. Daha sonra 7. The guy waited a bit and then started walking again. Yəni oğlan biraz gözlədi və sonra yenidən yoluna davam etməyə başladı. 3. After the man had gone about 100 yards, the farmer yelled out about 20 minutes. Yəni deməli, oğlan 100 yarda yaxın getdikdən sonra fermer qışqırdı. Təxminən 20 dəqiqə. Daha sonra. Thank you, but why didn't you tell me that when I asked you? Oğlan da deyir ki, təşəkkür edirəm, bəs siz mənə bayaq sizdən soruşanda niyə demədiniz bunu? Didn't know how fast you could walk. Fermer də cavabında deyir ki, mən sizin nə qədər sürətlə getdiyinizi bilmirdim, ona görə demədim. Yəni, belə bir maraqlı mətn idi. Düzgün cavab da D bəndi olar. 5-ci sual. Which of the options presents the most coherent order of the words in the sentence? Burada bizdən cümlə qurmaq tələb olunur. Cümlə necə olar? C bəndindəki kimi. Deməli, 6. They, onlar. 3. Did, daha sonra their best. They did their best. Do one's best, ümumiyyətlə, əlindən gələni etmək deməkdir. Onlar əlindən gələni etdilər. Daha sonra 4 gəlir. Deməli, to finish, bitirmək üçün. The painting, rəsmi. Daha sonra 9. By the end, sonuna dək. Daha sonra of. Of, daha sonra da 5. Of the day, yəni günün sonuna kimi. Ümumiyyətlə, cümlə belə olur ki, they did their best to finish the painting by the end of the day. Yəni onlar rəsmi, deməli günün sonuna qədər bitirmək üçün əllərindən gələni etdilər. Yəni düzgün cavab olur C bəndi. 6-cı sual. Which of the following sentences best expresses the essential meaning in the given sentence? Yəni aşağıdakı cümlələrdən hansı deməli verilmiş cümlədəki mənanı daha yaxşı ifadə edir? Cümləni oxuyaq, mənasına baxaq. To obtain energy, the animal requires food, which can be broken down in the animal's body to provide the necessary energy for the animal's life processes. Yəni, enerji əldə etmək üçün heyvan qida tələb edir. Hansı ki, bu qida heyvanın həyat proseslərində lazım olan enerjini təmin etmək üçün heyvanın bədənində parçalana bilir. Yəni, kimyəvi maddələr ayrılır, parçalanır. Cavab variantlarına baxaq. A bəndi, warmth from the sun gives animals all the energy they need to sustain their lives. Deməli, günəşdən gələn istilik heyvanlara həyatlarını davam etdirmək üçün lazım olan bütün enerjini verir. Ümumiyyətlə, burada günəşdən gələn enerjidən söhbət gedmir. A bəndi yanlışdır. B bəndi,
Life processes for animals are provided by breaking down the sunlight into essential energy. Yani hayvanların hayat prosesleri güneş ışığını lazımi enerjiye parçalamakla temin edilir. Onların ümumiyyətli güneş ışığını parçalamasından danışılır burada. C bendi. Animals need food that they can change into life surviving energy. Life surviving hayati vacib, hayatlarını xilas edə biləcək deməkdir. Yəni cümlənin mənası da budur ki, heyvanlar hayati əhəmiyyətli enerjiyə çevrilə biləcək qidaya ehtiyac duyurlar. C bəndi düzgün cavabdır. D bəndi Animals have the ability to break down their bodies, which releases chemicals later converted into energy. Yəni, heyvanlar bədənlərini parçalama qabiliyyətinə malikdirlər ki, bu da sonradan enerjiyə çevrilən kimyəvi maddələr baxır. Ümumiyyətlə, heç bir heyvan öz bədənini parçalama qabiliyyətinə malik deyil. Yəni, bu tamamilə absurd bir cavabdır. Y bəndi, many animals directly use heat energy to control their body temperatures, yəni bir çox heyvanlar bədən istiliyini tənzimləmək üçün birbaşa istilik enerjisindən istifadə edirlər. Burada ümumiyyətlə nə istilikdən, nə gün işığından söhbət gedmir. Ona görə Y bəndi də yanlışdır. 7-ci sual. Which option presents the correct transformation of the given composite sentence into the simple one? Burada composite sentence-i sadə cümləyə çevrilmək tələb olunur. Baxaq. He lost all hope because he was deceived by his own friends. Yəni, öz dostları tərəfindən aldadıldığı üçün o bütün ümidini itirdi. Burada düzgün cavab C bəndi olar. Deceived by his own friends, he lost all hope. Yəni, öz dostlarına aldanaraq ümidini itirdi. Yəni, öz dostlarına aldandığından ümidini itirdi. Digər variantlar niyə görə yanlışdır? Baxaq. He lost all hope for deceiving his friends. Yəni, dostlarını aldatdığı üçün bütün ümidini itirdi. Xeyr, o dostlarını aldatmıyor. Dostları onu aldadıb. B bəndi. He lost all hope and was deceived by his own friends. Yəni, o bütün ümidini itirdi və öz dostlarına aldandı. Burada da məna itir, çünki o dostlarına aldandı. O dostları tərəfindən aldadıldığı üçün ümidini itirdi. Əvvəlcə ümidini itirib, sonra dostları tərəfindən aldadılmadı. Yəni, B bəndi də yanlışdır. C qeyd etdi ki, düzgün cavabdır. D bəndinə baxaq. Losing all hope, he was deceived by his own friends. Yəni, bütün ümidini itirərək öz dostları tərəfindən aldadıldı. Bütün ümidini itirərək aldadılmadı. Dostları tərəfindən aldadıldığı üçün ümidini itirdi. Y bəndi. Deceiving his own friends, he lost all hope. Yəni, öz dostlarını aldadaraq bütün ümidini itirdi. Yəni, burada o dostlarını aldatıb, dostları onu aldadıb. 8-ci sual. According to the given sentences, which option presents the correct order of the subordinate clauses? Yəni, bizdən burada tabeli mürəkkəb cümlələrin deməli, növünü, cümlələrin özləri ilə uyğunlaşdırmaq tələb olunur. Cümlələrə baxaq. I will be able to get in although I have no ticket. Yəni, biletim olmasa da içəri girə biləcəyim. Bu, concession, yəni güzəşt budaq cümlədir, tabeli mürəkkəb cümlədir. Biri olur ye. İki də, had I not seen this with my own eyes, I would not have believed this. Yəni, bunu öz gözlərimlə görməsəydim, mən inanmazdım. İkiyə də olur A, yəni condition, şərt budaq cümlədir, tabeli mürəkkəb cümlədir. Üçüncü, Elizabeth is putting on her warm jacket so that lest she catches a cold. Yəni, Elizabeth üşüməsin deyə isti raketini geyinir. Bu da purposed bir cümlədir, məqsəd budaq cümləsi. Yəni, nə məqsədlə geyinir? Deməli, soyuq üşütməsin deyə. Bu da məqsəd deməli, budaq cümlələrində lest sözü işlənir. Buna da, buradan da bilə bilərdiniz. Dördüncü. I watched my mother as she prepared dinner. Yəni, deməli, nahar hazırlayanda anama baxdım. Bu, time tipli cümlədir. Yəni, 4-cə. 5-ə. Since you are so kind to me, I will help you. Yəni, mənə qarşı çox mehriban olduğunuz üçün sizə kömək edəcəyim. Nə səbəbə kömək edəcəyim? Bu da
səbəb budal cümlədir, tabeli mürəkkəb cümlədir. Yəni, 5-ə də olur, D. Düzgün cavabımız olur, B bəndi. 9-cu sual. In which option is the given sentence inverted correctly? Yəni, burada bizdən soruşur ki, bu cümlə hansı variantda düzgün inversiya olunmuşdur? Bu da tabeli mürəkkəb cümlədir. Biz burada baş cümləni inversiya eləməliyik. It was only after he'd left the house that we realized he'd forgotten his key. Yəni, yalnız o evi tərk edəndən sonra biz anladıq ki, o öz açarlarını unutub. Variantlara baxaq. Only after he'd left the house did we realize had he forgotten his key. Deməli, burada had he forgotten olmalıydı. Daha sonra B bəndi. Only after had he left the house. Deməli, burada had he left olmamalıdır. We realized he had forgotten his key. Burada did we realize olmalıydı. Ona görə B bəndi də səhvdir. C bəndi. Only after had he left the house did we realize he had forgotten his key. Burada da had he left olmamalıdır. D bəndi. Only after he had left the house we realized had he forgotten. Burada da had he forgotten olmamalıdır. Bu hissəni biz inversiya etmirik. Only after he'd left the house did we realize he'd forgotten his key. Y bəndi doğru cavabdır. 10-cu sual. Which option with the reduction best completes the given sentence? Yəni qısaltmalı deməli hansı seçim cümləni düzgün tamamlayır? Baxaq. New technologies developed to study genes are helping scientists understand the rich diversity of life on our planet. Yəni deməli genləri öyrənmək üçün hazırlanmış yeni texnologiyalar alimlərə planetimizdəki həyatın zəngin müxtəlifliyini, diversity müxtəlifliyi deməkdir. Deməli zəngin müxtəlifliyini öyrənməyə, anlamağa kömək edir. Burada düzgün cavab D bəndidir. Digər variantlara baxaq ki, niyə olmaz? Deməli new technologies developing to study genes are helping scientists to be understood. To be understood veya burada B bəndə being understood bunlar başa düşülmək deməkdir. Yəni alimlərin kimsə tərəfindən başa düşülmək. Burada elə demir. Deyir ki, alimlərin müxtəlifliyi anlaması, planetimizin müxtəlifliyini başa düşməsi üçün alim kimsə tərəfindən başa düşülməlidir. Yəni bu mənada getmir. Alimin nə isə başa düşmək mənasında gedir. Ona görə B-nə, A-nan B yanlışdır. Web developed to be understanding help-dan sonra deməli to-suz işlənməlidir. Fail C bəndi də yanlışdır. Deməli Y bəndi have developed understood. Burada da zaman uzlaşması ümumiyyətlə pozulmuşdur. İndiki bitmiş zaman, bu da keçmiş sadə zaman. Bunlar düz gəlmir. 11-ci sual. In which option is the subject predicate agreement used correctly? Yəni, mübtəda xəbər uzlaşması hansı variantda düzgün istifadə olunmuşdur? Variantlara baxaq. Increased reliance on fossil fuels such as gas and coal have resulted in global warming. Yəni, qaz və kömür kimi yanacaqlardan asılılığının artması global istiləşmə ilə nəticələndi. Burada reliance have resulted yox, has resulted olmalıdır. Asıllıq has resulted çünki təkdədir. Ona görə birinci yanlışdır. İkinci, one of the students in the class have good marks on the test. Yəni, sinifdəki şagirdlərin yarısı testdən yaxşı qiymət aldı, alır. Deməli, şagirdlərinin yarısı have good marks tamamilə doğrudur. İkinci doğrudur. Üçüncü, people who smoke for a number of years are at much higher risk of getting cancer than non-smokers. Yəni, bir neçə siqaret çəkən insanların siqaret çəkməyənlərə nisbətən xərçəngə tutulma riski daha yüksəkdir. Deməli, people are at much higher risk. People are doğrudur. Yəni, mübtəda xəbər uzlaşması gözlənmişdir. Üçüncü də. Dördüncü, the training of tigers to jump through hoops have been a risky hobby. Yəni, pəyələrin halqadan tullanmağa öyrədilməsi riskli bir hobi olub. Burada deməli, have been nə hoops aiddir, nə də tigers aiddir. Burada
have been sözü training aitdir. Training sözü de təkdə olduğu için have been yox, has been olmalıdır. Dördüncü yanlışdır. Diabetes affects many people around the world. Yəni, diabet bütün dünyada bir çox insanlara təsir edir. Diabetes belki çaşdırıcı bir isim olabilir, ama bu xəstəyin adıdır. Yəni, diabet deməkdir. Affects də təkdə olan, yəni diabet təkdə olan isim olduğu için ondan sonra gələn xəbərdə affects sözü də təkdə olmalıdır. Yəni, beşinci də tamamilə doğrudur. Altıncı, finding a job where you can learn new skills take a lot of effort. Yəni, yeni bacarıqlar öyrənə biləcəyiniz bir iş tapmaq çox səy tələb edir. Finding a new job take a lot of effort. Yox, takes a lot of effort olmalıydı. Yəni, iş tapmaq bu özü təkdir. Takes olmalıydı. Ona görə 6-cı da yanlışdır. Düzgün cavab A bəndi olar. 2, 3, 5. Daha sonra 12-ci sual. Convert the following sentence from the quoted speech into the reported one. Burada bizden cümleni vasitəsindən vasitəyə nitqə çevirmək tələb olunur. Baxa. She said, what would you do if you were me? O dedi ki, sən mənim yerimdə olsaydın, nə edərdin? Variantlara baxa. She told what I would do if I were you. Burada said, deməli, bu tərəf, deməli, sual cümləsi olduğu için burada told yox, asked olmalıdır. Ona görə A bəndi yanlışdır. B bəndi, she asked what I would have done if I were her. What I would do olmalı. Have done yox. Burada zamanı dəyişməyə ehtiyac yoxdur. B bəndi yanlışdır. C bəndi, she requested what I would do if I had been you. Burada yenə had been. Zaman səhv işlədilmişdir. What I would do olmalı. Ona görə C də yanlışdır. B bəndi, she asked to me what I would do if I were her. Burada hər şey doğrudur. Burada təkcə asked to me yox, asked me olmalıdır. Asked-dan sonra to işlənir. Ona görə D bəndi yanlışdır. Y bəndi, she asked what I would do if I were her. Bu da tamamilə doğrudur. Bir də burada had been her olmalıdır. Yəni, bu you işlənə bilməz. Burada you-lar da səhv. 13-cü sual. Which option presents the most appropriate meaning of the given problem? Yəni, verilmiş atalar sözünün ən uyğun mənası hansı variantda göstərilmişdir? Belə bir atalar sözü verilib. Never look a gift horse in the mouth. Bunun, deməli, Azərbaycan dilində olan alternativ atalar sözü budur ki, bəy verən atın dişinə baxmazlar. Bu cür tərcümə olunur. Variantlara baxaq. A bəndi, do not look in the eye of the horse while feeding it. Yəni, ata yem verərkən onun gözünün içinə baxmam. Bu yanlış fikirdir. B bəndi, if someone offers you a gift, don't inspect it. Yəni, əgər kimsə sizə hədiyə təklif edirsə, hədiyə verirsə, onu yoxlamayın. Bu tamamilə doğrudur. C bəndi, it is bad manners to check a horse's teeth when it's a gift to you. Yəni, at sizə hədiyə olunanda onun dişlərini yoxlamaq pis vərdişdir. C bəndi də bəli, hərfi mənada düz gəlir verilmiş atalar sözünün mənasına. Lakin burada sırf atdan söhbət gedir. Bu, ümumi xarakter daşıyır. Ona görə B bəndi daha doğrudur. D bəndi, do not open gifts in front of the person who gave it to you. Yəni, hədiyələr sizə verənin qarşısında açmayın. Bu da yanlışdır. Y bəndi, do not settle with minuscule gifts, rather look for more. Yəni, kiçik hədiyələrlə kifayətlənməyin, daha çoxunu istəyin, daha çoxunu axtarın. Y bəndi də yanlışdır. 14-cü sual. Which option completes the sentence most appropriately? Yəni, deməli, bizdən düzgün deməli, idiomu istəyir. Cümləni oxuyaq. Jake's lawyer promised that he would leave no stone unturned in trying to find more evidence to help Jake's case. Yəni, Jake'in vəkili ona söz verdi ki, Jake'in işinə kömək etmək üçün, deməli, daha çox dəlil sübut tapmağa çalışarkən, deməli, leave no stone unturned, yəni, çevrilməmiş heç bir daş qoymayacaq. Bunun hərfi mənada tərcüməsi odur. Əsl mənası odur ki, yəni, nəyəsə
leave no stone unturned, nəyə nail olmaq üçün hər şey etmək, əlindən gələni etmək deməkdir. Yəni, vəkil ona söz verir ki, Jake'in işini araşdırmaq üçün əlindən gələni edəcək. Yəni, düzgün variant D bəndidir. Digər idiomlara baxaq ki, bunlar niyə düz gəlinir? A bəndi, add fuel to the fire, yəni odun üstünə benzin tökmək, yanacaq tökmək. Bu da elə Azərbaycan dilində olduğu kimi, yəni vəziyyəti daha da pisləşdirmək deməkdir. Vəziyyəti pisləşdirəcəyinə söz verdi vəkil. Bu düzgün gəlmir. B bəndi, sit on the fence. Bu, qərar verməkdən və ya seçim etməkdən qaçmaq və ya bir tərəf qalmaq deməkdir. B bəndi yanlışdır. C bəndi, turn a blind eye. Blind eye, kör göz. Yəni, qəsdən bir şeyə göz yummaq, onu ignore etmək. Bu mənada gedir. C bəndi yanlışdır. Be in pink. Be in pink, xoşbəxt və sağlam olmaq. Sağlam həyat tərzi sürmək deməkdir. Y bəndi ümumiyyətlə uyğunsuz variantdır. Düzgün cavab D bəndi olur. Növbəti sual. Which options are the right pairs of synonyms? Yəni, düzgün sinonimlər cüstünü seçməliyik. Baxaq. Humble, modest, ikisi də təvazökar deməkdir. Inevitable, deməli, qaçılmaz deməkdir. Sinonimi unavoidable ola bilər. Doubtful isə şübhəli deməkdir. Bunlar, yəni, sinonim deyirlər. Daha sonra, generic, generic ümumi deməkdir. Universal da, universal. Yəni, yaxın mənalı sözlərdir. Üçü götürə bilərik. D bəndi, astonished, shocked. İkisi də heyrətlənmiş, şoka düşmüş bu mənadadır. Ona görə 4-ü də götürə bilərik. 5-ci, reluctant, keen. Reluctant, könülsüz, həvəssiz deməkdir. Keen isə əksinə, həvəssiz deməkdir. Yəni, 5-cidəki sözlər tamamilə antonimdir. Ona görə 5-də götürmürük. Düzgün cavab 1, 3, 4, D bəndi olur. 16-cı sual. Which option is the best equivalent of the bold-faced words? Yəni, bizdən bu qara ilə yazılmış sözlərin, deməli, sinonimini istəyir. Other reports highlighted the potentially negative effects of the social media with one finding that nearly a quarter of students were on it at night, thus reducing the hours spent asleep. Yəni, hesabatlar, digər hesabatlar sosial medianın potensial mənfi təsirini vurgulayıb, highlight, vurgulamaq, işıqlandırmaq deməkdir. Vurgulayıb, bir araşdırmaya görə tələbələrin təxminən 4-də 1-i, a quarter 4-də 1 deməkdir. 4-də 1-i, deməli, gecə saatlarında sosial mediada olurlar və beləliklə onların yuxuya sərf etdikləri saatlar azalır. Deməli, highlight sözünün sinonimi emphasize olar, bu da vurgulamaq deməkdir. A quarter da 4-də 1 deməkdir, 25%. Bunda sinonimi one fourth olar, ikisi də 4-də 1 deməkdir. Düzgün cavab D bəndi. Digər variantlara baxaq. Handled öhdəsindən gəlməkdir. Yanlışdır. A part da bir hissəsi. Burada bir hissəsi yox. 4-də 1-dən söhbət gedir. B-də turned dönmək deməkdir. Highlight-ın sinonimi deyil. A fourth 4-də 1. Bəli, bu sinonimidir. C bəndi. Influenced təsir etmək. Bu da deyil. A section da bir hissə deməkdir. Konkret 4-də 1 demək deyil. Y bəndi. Traced. Traced. İzinə düşmək, izləmək deməkdir. Bu da deyil. Headquarter isə, baxmayaraq ki, burada quarter söz var. Ümumiyyətlə, baş iqamətgah deməkdir. Tamamilə fərqli sözdür. Ona görə Y bəndi də yanlışdır. 17-ci sual. Which option presents the correct antonyms of the bold-faced words? Burada da bizdən qarayla yazılan sözlərin, deməli, antonimini istəyir. Baxaq. She's not a mean person, she's generous and sometimes donates money to help the people who are in need. Yəni, o pis adam deyil, səxavətlidir. Deməli, mean nə deməkdir? Mean xoşa gəlməz deməkdir. Unkind, unpleasant deyə bilərik. Ona görə bunun sinonimi kind olar. Daha sonra, deməli, o pis adam deyil. She is generous. O səxavətlidir. Generous, səxavətlidir. Bunun da sinonimi olar. Selfish, yəni egoist, düzgün cavab B bəndi olar. Deməli, she is generous and sometimes donates money to help the people who are in need. Yəni, deməli, səxavətlidir və bəzən ehtiyacı olan insanlara kömək etmək üçün pul bağışlayır. Digər variantlar niyə görə olunur?
Greedy liberal, greedy açgözlü deməkdir, liberal deməkdir. Daring cəsarətli, explicit açıq aşkar deməkdir. Baggy, ümumiyyətlə boş deməkdir. Sinonimi loose ola bilər. Əsasən paltarın arasına gelir. Baggy clothing, baggy short məsələn, yəni boş paltar deməkdir. Bunda sinonim bəlkə narrow ola bilər, yəni dar ola bilər. Deyirəm yəni yanlış variantdır. Astounding, bu da heyrətləndirici deməkdir. Yebəndi, implicit, gizli, introvert, introvert insan deməkdir. Düzgün cavab B-bəndi olur. Daha sonra 18-ci sual. In which option are the words matched to their definitions? Sözlərin mənalarına uyğunlaşdırmaq tələb olunur. Baxaq. Deməli, judge, hakim, lawyer. Deməli, hüquqşünas, vəkil. Witness, şahid. Suspect, şübhəli şəxs deməkdir. Baxaq, A bəndi. Someone whose job is to give advice to people about the law and speak for them in the court. Yəni, deməli, işi insanlara qanunla bağlı məsləhət verən və məhkəmədə onların adından, onların əvəzinə danışan şəxs. Bu, təbii ki, lawyer-dir. Yəni, bu ikiyə uyğun gəlir. İkiyə adı. B bəndi. A person who is in charge of a trial in a court and decides how a person who is guilty of a crime should be punished or who makes decisions on legal matters. Yəni, məhkəmədə hüquqi işi və ya daha doğrusu, deməli, məhkəmədə hər hansı bir hüquqi işlə bağlı mühakimə yürüdən və cinayətdə təqsirli olan şəxsin necə cəzalandırılmasına qərar verən və həmin o hüquqi məsələlər ilə bağlı qərar qəbul edən şəxsdir. Bu da təbii ki, birdir, yəni judge, hakim olur. C bəndi, a person in a law court who says what they know about a legal case or a particular person, yəni məhkəmədə hər hansı bir konkret şəxs və ya bir hüquqi iş ilə bağlı bildiklərini söyləyən şəxs. Bu da olur witness. 3-ə olur. Yəni, burada 3 olur. 3-ə C bəndi. Daha sonra D'de, a person believed to have committed a crime or done something wrong or something believed to have caused something bad. Yəni, cinayet törettiğine veya sehv bir şey ettiğine veya pis bir hadiseye sebep olduğuna inanılan şahs. Bu da olur suspect. Yani şüpheli şahs. Dörde de olur D bendi. Düzgün cevap da olur A bendi. Daha sonra 19. sual. In which option do the forms of the verbs complete the given sentence correctly? Düzgün fiilin formalarını soruşur. It's very unpleasant to wake up and hear the rain beating on the windows. Yəni yuxudan oyanıb yağışın pəncərələr döyməsini eşitmək çox xoşa gəlməzdir. Deməli, burada düzgün cavab B bəndi olar. To wake up, it is unpleasant-dan sonra fail to ilə işlənməlidir. Deməli, to wake up and burada birinci tərəfdə to yazdığı üçün burada here-də to-ya ehtiyac yoxdur. And hear the rain beating on the windows. Pəncərələri döyməyini, nəyi? Döyməyini eşitmək. B bəndi doğrudur. Digər variantlar niyə görə yanlışdır? To wake up and to hear the rain beaten. The rain beaten. Döyülmüş yağış yox. Yağışın döyməyi olmalıdır. Ona görə A bəndi yanlışdır. B bəndi wake olmalı deyil. Wake, to wake up olmalıdır. To ilə işlənməlidir. D bəndə to wake up and hear the rain. Yenə burada beaten olmalıdır. Y də waking to hear being beaten. Demə, rain being beaten yağışın döyülməyi deməkdir. Yağışın döyülməyindən yox, yağışın pəncərələri döyülməyindən söhbət gedir. Ona görə Y bəndi də yanlışdır. Düzgün cavab B bəndi olur. 20-ci sual. In which option do the forms of the verbs complete the given sentence correctly? Yenə burada düzgün fiil formalarını soruşur. Since the boss was too busy, he had his secretary make copies of the report. Yəni, reis çox məşğul olduğu üçün katibinə hesabatın surətini çıxartdırdı. Deməli, to have someone
To do something, bu ümumiyyətlə kiməsə neyse etdirmək mənasında gelir. Yəni burada reis məşğul olduğu için hesabatın sürətini çıxarmağa öz katibinə tapşırdı. Bu mənada gelir. A bəndi ona göre düzgün cevabdır. B bəndində had bu hissəsi olar, ama made olmaz. Çünkü burada ikinci tərəfdəki fiil ümumiyyətlə təsriflənməlidir. Yine C bəndində de made olmaz. Bu yanlıştır. D bəndində had makes. Yine dediğim gibi makes olmaz. Hem de olsaydı böyle burada zaman uzlaşması bozulmuş olur. Had makes olmaz. Got made yok. Got make olsaydı düzgün olardı. Burada made təsriflənməməlidir. Ona göre düzgün variant A bəndidir. 21. sual. Which option completes the given sentence correctly? Most of the teachers thought the academic term wouldn't be enough to cover all the subjects, so a number of units of the book were skipped. Yani müəllimlerin əksəriyyəti akademik semestrin bütün fənləri əhatə etmək üçün kifayət etməyəcəyini düşünürdü. Buna görə də kitabın bir sıra bölmələri buraxıldı. Were skipped, buraxıldı deməkdir. Y bəndi gördüyünüz kimi uyğun gəlir. Diğer variantlara baxaq. A bəndi. Some of the teachers thought the academic term wouldn't be enough to cover all the subjects. Deməli, so, deməli, no units of the book were. Deməli, burada deyir, müəllimlərin bəziləri inanırdı ki, akademik grup, deməli, bütün mövzuları əhatə etməyəcək, ona görə əhatə etmək üçün çatmayacaq, ona görə də deməli, heç bir bölmə buraxılmadı. Bu yanlışdır. Yəni, çatmayacaq, sonra bəzi bölmələr buraxılmalıdır. A bəndi yanlışdır. B bəndi each of the teachers, both the subjects, much units olmalı deyil. Burada çünki units cəm isimdir, ondan much işlənməz. B bəndi yanlışdır. C bəndi none of the teachers thought the academic term wouldn't. Deməli, non bir cümlədə iki inkar olmaz. Non-la wouldn't işlənə bilməz. D bəndi all of the teachers thought the academic term wouldn't be enough to cover non. Yenə burada bir cümlədə iki inkar işlədilə bilməz. Non-la wouldn't işlənə bilməz. Yəni burada much da düz gəlmir. Much units olmaz. Ona görə düzgün cavab Y bəndi. 22-ci sual. Match the phrasal verbs to the given sentences correctly. Deməli, phrasal verbləri bu cümlələrdə uyğunlaşdırmaq tələb olunur. Baxaq, birinci breakdown. Breakdown hər hansı bir cihazın və ya maşının işləməsini dayandırması deməkdir. Daha sonra break into. Break into xüsusilə oğurluq məqsədi ilə deməli, zorla bir yerə girmək, basqın etmək deməkdir. Break up. Break up isə hansısa bir münasibəti sonlandırmaq, ayrılmaq deməkdir. Birinci cümləyə baxaq. They are going to, deməli, the museum and steal the painting. Burada oğurluqdan söhbət getdiyi üçün, deməli, birə B bəndi olur. İkinci də, it's surprising that they would so suddenly after a 10-year relationship. Burada relationship'dan söhbət gedir. Ona görə break up olmalıdır, ayrılmaq. I hope this old elevator doesn't, deməli, I'd hate to be stuck inside it. Burada da elevator, yəni liftdən, cihazdan söhbət getdiyi üçün qurğu. Deməli, burada breakdown olmalıdır. 3-ə də A olur. Yəni, düzgün cavab B bəndi. Növbəti sual. Which option completes the sentence correctly? The rapid growth of English as an international language has a number of interesting discussions about the status of English today. Burada stimulated olmalıdır. Cümlənin tərcüməsi necə olur? Deməli, İngilis dilinin beynəlxalq dil kimi sürətli inkişafı bugün İngilis dilinin statüsü ilə bağlı, deməli, bir sıra maraqlı müzakirələrə stimul verib və ya təkan verib bu cür. Deməli, confirmed təsdiqləyib, uyğun gəlmir. Postponed gecikdirib, uyğun gəlmir. Weakened zəiflətdi. Distinguished fərqləndirib. Bunların heç biri uyğun gəlmir. Ona görə düzgün cavab variantı C bəndi. Stimulated. Daha sonra 24-cü sual. Which of the options completes the given sentence logically correctly?
Deməli, seçimlərdən hansı verilmiş cümlənin məntiqi cəhətdən düzgün tamamlayır? Cümləni oxuyaq. While chronic stress can bring on significant mental health issues along with other problems, yəni kroniki stres digər problemlərlə yanaşı əhəmiyyətli psixi sağlamlıq problemləri gətirə bilsə də, deməli, burada düzgün cavab olur D bəndi. Short-term stress, such as working to meet an imminent deadline, can be beneficial. Yəni, deməli, qısa müddətli stres, məsələn, yaxınlaşan son tarixə, yəni bu da deadline, son tarix deməkdir. Deadline-a qədər, deməli, son tarixə çatana qədər işləmək faydalı ola bilər. Bu mənadadır. Burada da sanki deməli, short term stress, yəni qısa müddətli stresə kroniki, yəni uzun müddətli stres qarşılaşdırılır. Burada while gördünüzsə, deməli bu sanki iki cümlənin iki tərəfini bir-birinə qarşılaşdırır. Digər variantlara baxaq. A bəndində deməli, stress can be prevented from becoming a problem in the first place by following a healthy diet. Yəni sağlam qidalanmaya riayət etməklə ilk növbədə stresin probleme çevrilməsinin qarşısını almaq olar. Bu yanlışdır. B bəndi. Employees should be trained in stress management before they experience stress-related problems in the workspace. Yəni işçilər iş yerində streslə bağlı problemlər yaşamazdan əvvəl stresin necə idarə olunması ilə bağlı təlimlər keçməlidirlər. Bu da yanlışdır. C bəndi. Work-related stress often leads to depression or anxiety, causing a high rate of loss in employee productivity. Yəni, işlə bağlı stres tez-tez depressiyaya və ya narahatlığa gətirib çıxarır. Bu da işçilərin məhsuldarlığında yüksək itkiyə səbəb ola bilir. Bu da yanlışdır. Y bəndi. Stress may trigger headaches, digestive disorders and cardiovascular disease. Deməli, stres baş ağrıları, həzm pozğunluqları və deməli, cardiovascular disease, yəni ürək damar xəstəliklərinə səbəb ola bilər. Burada da heç bir qarşılaşdırma verilməyib, ona görə də düzgün cavab D bəndidir. 25-ci sual. Find out the correct exclamatory sentences. Düzgün nida cümlələrini seçmək tələb olunur. What a big mess you have made. Yəni, sən nə böyük, deməli, sərgəsli etmişsən, qarma qarşılıqlı etmişsən. Burada tamamilə doğru işlənib, biri götürürük. İkincidə, how quiet the classroom it is. How quiet the classroom is olmalıdır, it olmamalıdır. İki yanlışdır. Üçüncüdə, what a brilliant idea is that. What a brilliant idea that is olmalıydı. Bu da yanlışdır. Dördüncü. Dörddə, how quickly does he understand? How quickly, deməli, he understands olmalıydı. Bu da yanlışdır. Beşinci de, how bitter the medicine tastes. Bu doğrudur. What a quiet child you are. Bu da doğrudur. Düzgün cevap. 1-5-6 A bəndi. 26. sual. Which of the options completes the sentence correctly? For centuries, people have thought that we have two brains. Just as we have two lungs or two kidneys. Nə deməkdir? Yəni, əsrlər boyu insanlar iki ağciyərimiz və ya iki böyrəyimiz olduğu kimi, iki beynimizin də olduğunu düşünürdülər. Just as, yəni olduğu kimi. Bu mənada until qədər deməkdir, uyğun gəlmir. Even though, hətta baxmayaraq ki, doğru gəlmir. Whether, mumi deməkdir, bu da düz gəlmir. So long as, bu da zaman mənasındadır. Bu da düz gəlmir. Düzgün cavab D bəndi. 27-ci sual. Which of the options completes the given sentence correctly? Deməli, birinci cümləyə baxaq. I had an uncle in Germany. Mənim, deməli, Almanya'da əmim var. I inherited a bit of money from. Deməli, mən ondan biraz pul almışam. Ona mənə biraz pul miras qalıb. Burada da şəxs olduğu üçün deməli burada which olmaz. Kimdən ki olmalıdır? Who I inherited from. Who işlənilir ama whose işlənə bilməz.
Who, whom ola bilər. İkinci cümləyə baxaq. I read three books one of deməli. Three books this week olmalıdır deməli. One of I really enjoyed. One of which olmalıdır burada. Hanslardan ki deməli mən bu həftə 3 dənə kitab oxudum. Hanslardan ki birindən mən həqiqətən zövq aldım. That olmaz burada. Deməli that ola bilməz. Whom da ola bilməz çünki cansızdır. Ona görə yeganə qalır which variantı. 28-ci sual. Which option with the prepositions completes the given sentence more appropriately? Düzgün söz önlerini seçmeyi talep olunur. I decided to go back to the village, to go to somewhere. Go fiili bir iki to'dan işlenir. Buradan göre to olmalıdır. Daha sonra. To thank him for all his help. Kimesi neyse göre, ne içinse teşekkür etmediğine thank for'dan işlettir. Ona göre bu da for olmalıdır. And to carry out a plan I had been considering for some time. Carry out a plan, ümumiyyətlə, deməli, əvvəlcədən planlaşdırdığım bir işi yerinə yetirmək deməkdir. Planı icra etmək, carry out. Ona görə burada out olmalıdır. Daha sonra, considering for some time. Müəyyən bir müddətdir düşündüyüm planı deməli, yerinə yetirməyə qərar alıram. Burada da considering for some time. Müəyyən müddət ərzində ona görə də for olmalıdır. Burada deməli, Ford. Ona göre düzgün variant A bəndidir. Daha sonra 29-cu sual. Which of the options with the articles completes the given sentence correctly? Buradan da bizden düzgün artikıllar tapmak tələb olunur. In 1991, the remains of a Neolithic hunter, which were 5,300 years old, were discovered high in the Alps. Burada baxırıq ki, ən asandı bunu tapmalıdır. The Alps. Bilir ki, dağ zirvələrindən əvvəl artikl işlənmir, amma dağ adlarından əvvəl artikl işlənməlidir. Ona görə özü the artikl işlənməlidir. A, B, C və D variantları çıxılır, qalır Y variantı. Yəni, bir dənə bu Alps sözünə görə tapmaq olar. Neolithic hunter, yəni hər hansı bir, deməli, Neolit dövrünün ovçusu bu deməkdir. Remain sözü çoxu D artikline işlənir. Yəni, Neolit dövründən qalan ovçunun qalıqları bu cür. Yəni, deməli, düzgün cavabımız Y bəndi olur. 30-cu sual. In which of the sentences is ly adverb marker used in a wrong way? Hansında ly yanlış işlənmiştir? Variantlara baxaq. The teacher firmly disciplined the students for their misbehavior. Yəni, müəllim şagirdləri pis davranışlarına görə sərt şəkildə cəzalandırdı. Firmly, deməli, düzgün işlənmişdir, sərt şəkildə cəzalandırdı. A bəndi doğrudur. B bəndində, Dina spoke boldly in front of a huge audience. Boldly, cəsarətlə deməkdir. Yəni, Dina böyük auditoriya qarşısında cəsarətlə danışdı, doğrudur. C bəndi, You'll have to hit the ball quite highly to get it over that net. Yəni topu o torun üzərindən keçirmək üçün kifayət qədər yüksəyə vurmalı olacaqsan. Yəni belə olmalı tərcümə. Əgər burada ly olmasa. Highly sözünün mənası, yəni burada high olmalıdır, yüksəyə vurmaq. Highly nə deməkdir? Biz highly-nı belə işlədə bilərik. Məsələn, a highly paid job, yəni yüksək maaşlı iş mənasında işlədə bilərik. Çox vaxt da deməli bu kimi highly paid belə ifadələrin tərkibində işlənir. Burada isə to hit ball highly tamamilə yanlışdır. Yəni sözün mənası itir burada. Ona görə C bəndinin düzgün cavab kimi götürürük. D bəndi a poor diet will ultimately lead to illness. Yəni deməli səhv qidalanma son nəticədə xəstəliyə səbəb ola bilər. Ultimately son nəticədə deməkdir. Y bəndi Sarah took her time, but she got there eventually. Eventually neticede demektir. Yani Sarah onun vaxtını aldı ama o nihayet ki ora gelip çattı.
31. sual. Which option presents the correct order of adjectives? Bizden sifətlərin düzgün sırasını soruşur. Sifətlərinin mənalarına görə bir iki cümlədə işlənmə sırası vardır. Deməli, A bəndi doğru cavabdır. Niyə görə? We went for a two-week cruise on an incredible, huge, brand new Italian ocean liner. Ocean liner deməli, okean lineri deməkdir. Daha sonra deməli, nə deməkdir? Biz inanılmaz nəhəng və tamamilə yeni bir İtalyan okean linerində 2 həftəlik dəniz səyahətinə getdik. Cruise səyahət deməkdir. Deməli, burada birinci incredible sözü gəlmişdir. Niyə görə? Çünki bu quality bildirən sifətdir. Quality əvvəldə işlənir. Daha sonra huge, huge size bildirən sifətdir. Daha sonra deməli, ölçü, size bildirən sifət işlənir. Brand new Italian, deməli, brand new age bildirir, yəni yaşlılığı bildirir. Italian isə proper deməkdir, yəni xüsusi sifət olduğu üçün bunlardan sonra işlənir. Bunun da ümumiyyətlə istənilən qrammatik kitabında, yəni sifətlərin işlənmə sırasına baxsız, orada görə bilərsiniz. Düzgün cavab A bəndi. 32. sual. Which of the bold-faced words is a particle? Yəni, deməli, burada işarələnmiş sözlərdən hansı particle-dır? Deməli, birinci cümlədə burada simple sözüdür. She simply wanted to thank me for being in her life. Yəni, o sadəcə həyatımda olduğum üçün mənə təşəkkür etmək istəyirdi. Burada sadəcə mənasındadır. Ona görə particle-dır. Daha sonra. İkinci cümlədə I live quite simply by American standards. Burada yine simple sözü. No cell phone, no cable TV and only one car. Deməli, burada da nə deməkdir? Mən Amerika standartlarıyla kifayət qədər sadə yaşayıram. Yəni, mobil telefon, kabel televiziyası və yalnız bir avtomobillə. Burada live simply. Simply burada adverb-dir, yəni zərfdir, particle deyil. Çünki live sözündən işlənmişdir. Ona görə ikini götürmürük, biri götürürük. Üçüncü cümlədə, things turned out just as I expected. Yəni, işlər məhz gözlədiyim kimi oldu. Burada da məhz mənasında olduğu üçün particle-dir, yəni ədatdır. Dördüncü sual, I've just seen Susan coming out of the cinema. Burada da just, deməli, mən indicə kinoteatrdan deməli, çıxanda Susan'ı gördüm. Burada da indicə gördüm, zərfdir. Ona görə 4 olmur. Bizdən particle istəyir. Deməli, ona görə də düzgün cavab olur. 1-dən 3 B bəndi. 33-cü sual. Find out the correct sentence in passive voice. Yəni, məşğul növdə olan düzgün cümləni seçin. A bəndi, Jane has completed the assignment on time and is likely to submit it by the end of the month. Yəni, Jane tapşırığı vaxtında yerinə yetirdi və çox güman ki, ayın sonuna qədər təqdim edəcək. Deməli, burada has completed, yəni heç bir məşğul növ işlənməmişdir. İndiki bitmiş zamandadır, active voice-dir, məlum növdədir. B bəndi, he's playing cricket in the playground provided by the government. Yəni, o hökumət tərəfindən ayrılmış meydançada cricket oynayır. Burada da provided by the government, təmin olunmuş, bu da passive voice deyil. C bəndi, the hotel is located in the town center. Yəni, otel şəhərin mərkəzində yerləşir. Burada is located sizə, deməli, passive voice kimi görünə bilər, amma deyil. Çünki hərəkət kiminsə tərəfindən icra olunmuş, sadəcə deyir ki, otel şəhərin mərkəzində yerləşir. D bəndində, people with imagination are never bored. Burada da eyni qayda ilə, yəni bu da çaşdırıcı ola bilər, amma burada da hərəkət başqası tərəfindən icra olunur. Mənasıdır ki, xəyal gücü olan insanlar heç vaxt darıxmazlar. Y bəndi, their cars were being washed while they were in the mall shopping, yəni onlar ticarət mərkəzində alış-veriş edərkən maşınları yuyulurdu, başqası tərəfindən yuyulurdu, was being washed, yəni keçmiş davam edici zamanın
növüdür. Ona göre düzgün cevap variantı Y bendi. 34. sual. In which options is the gerund used? Hansı cümlelerde gerund işlenmiştir? Baxaq. There is no use in standing in line for 3 hours. Yəni, deməli, ümumiyyətlə, gerund necə işlənir? Gerund özünü isim kimi aparır. Burada da nə deməkdir? 3 saat növbədə durmağın heç bir faydası yoxdur. Nəyin faydası yoxdur? Durmağın özünü isim kimi aparır. Ona görə biri götürürük. İkinci de the dancing parrots entertained the crowd. Yəni, rəqs edən tutmuşlar cəmaatı əyləndirdi. Hansı tutuquşular rəqs edən? Burada dancing özünü sifət kimi aparır. Ona görə ikini götürürük. Üçüncü de crying will not get you anywhere. Yəni, ağlamaq səni heç yerə aparmayacaq. Crying nə aparmayacaq? Ağlamaq. Ona görə üç özünü isim kimi aparır. Bunu götürürük. Dördüncü de holding the torch steadily, Jane approached the monster. Yəni, məşəli sabit tutaraq Jane'i canavara doğru yaxınlaşdı. Burada da tutaraq necə özünü zərf kimi aparır. Bunu da götürmürük. Azərbaycan dilində özünü deməli, feili bağlama kimi aparır. Belə deyə bilərik. Beşinci de, after studying for 6 hours, we took a break. Yəni, 6 saat ders oxuduqdan sonra fasilə verdik. Nədən sonra fasilə verdik? Oxuduqdan sonra burada özünü isim kimi aparır deyə götürürük. Düzgün cavab 1-3-5 B bəndi. 35-ci sual. Which of the options with the numerals completes the given sentences correctly? Burada düzgün sayıları seçmək tələb olunur. Witnessing a road accident, I gave the first aid. Yəni, yol insidentinə, yolda qəzaya şahidlik etdikdə mən ilkin yardım göstərdim. Aid. Burada first aid olmalıdır. İlkin yardım deməkdir. One aid, once aid bu kimi ifadələr yanlışdır. İkinci de I'm going to my grandparents wedding anniversary on Saturday. Yəni neçənci deməli mən on deməli 6-cı gün öz nənə və babamın 50 illik toy il dönümünə gedirəm. Deməli burada da 50s olmalıdır. 50-ci il dönümünə gedirəm. Ona görə düzgün cavab C bəndidir. Yəni ikisi də sıra sayı olmalıdır. Burada 5 kimi bu Y bəndi kimi variantlar yanlışdır. 36-cı sual. In which option is the conditional mood used correctly? Baxaq. If he had taken my advice, he would have been a rich man by now. Yəni o mənim məsləhətimi qəbul etsəydi, indiyə kimi varlı bir insan olmuşdu. Y bəndə zaman uzlaşması düzgün gəlir. Digər variantları inkar edək. If he has taken my advice, he will be a rich man by now. İndiyə qədər olmuşdu. Belələr olacaq yox. İndiyə qədər olacaq yanlışdır. B bəndə if he takes my advice, he would be a rich man. Deməli, burada birincisi takes uyğun gəlmir. Takes and would be zaman uzlaşması olmuşdu. Yəni, biri indiki zamandır, biri keçmiş zamanı ifadə edir. Uyğun gəlmir. C bəndə if he will be taken at my advice, he were a rich man. Burada yenə biri gələcək zamandadır, biri keçmişdə zaman uzlaşması pozulub. If he was taken my advice, ümumiyyətlə he was taken, o götürüldü. Burada məna yanlış gəlir. O götürülmüyor. O mənim məsləhətimi qəbul etsəydi, götürsəydi. O götürülüb, bu yanlış cavab. Ona görə düzgün cavab Y bəndi. 37-ci sual. Which of the options conveys the meaning of the given sentence in a grammatically correct way? Burada da bizdən istəyir ki, bu cümlənin mənası hansı cümlədə daha düzgün ifadə olmuşdur. Cümləni oxuyaq. It may be tempting to seek relief in sleep after a traumatic event, but a recent study found that sleeping after trauma might lead to increased post-traumatic stress disorder. Yəni, travmatik bir hadisədən sonra, deməli, yuxuda, yəni yatmaqda rahatlıq axtarmaq olar. Lakin son bir araşdırma göstərmişdir ki, travmadan sonra yatmaq, travma sonrası stresli, yəni burada post-traumatic
Post-travmatik, yani travma sonrası stres pozulunluğunun artmasına səbəb ola bilər. Cümlə belədir. Variantlara baxaq. A bəndi doğru cavabdır. Deməli, although it may seem comforting to use sleep as a means of dealing with a traumatic event, a recent study has shown that doing this could actually result in more post-traumatic stress disorder symptoms. Yəni, yuxudan travmatik hadisə ilə mübarizə vasitəsi kimi istifadə etmək rahat görünsə də, son araşdırmalar göstərdi ki, bu əslində daha çox travma sonrası stres pozulunluğu əlamətləri ilə nəticələnə bilər. Bu doğru variantdır. B bəndi, seeking relief through sleep after a traumatic event seems to be the natural thing to do. However, a recent study has found that the symptoms of post-traumatic stress disorder might not be best handled in this way. Deməli, travmatik hadisədən sonra yuxu vasitəsilə yuxuda rahatlıq axtarmaq təbii bir şəkildə görünür. Bununla belə son araşdırmalar müəyyən etmişdir ki, travma sonrası stres pozğunluğunun əlamətlərini bu şəkildə idarə etmək, yəni onların öhdəsindən bu şəkildə gəlmək düzgün deyildir. Burada belə bir şey deyilmir. B bəndi yanlışdır. Yəni, məna cəhətcə təxmini yaxındır, amma buradakı mənanı tam ifadə edəmir. Yəni, məna cəhətcə müəyyən qədər başqa fikri ifadə edir. Ona görə yanlışdır. Bizdən sırf buradakı fikri istəyir. Ona görə A bəndi daha dolğun ifadə edir. C bəndi. Traumatic events are often relieved by sleeping immediately after such experiences, and according to a recent study, this might be the best way of dealing with post-traumatic stress disorder symptoms. Yəni, travmatik hadisələr tez-tez belə təcrübələrin, belə hadisələrdən deməli, dərhal sonra yatmaqla rahatlaşır və son araşdırmaya görə bu travma sonrası stres pozğunluğu əlamətləri ilə mübarizə aparmağın ən yaxşı yolu ola bilər. Burada ümumiyyətlə travma sonrası deməli, pozğunluq əlamətlərlə mübarizə aparmaqdan söhbət getmir. C bəndi yanlışdır. D bəndi. A recently published study has shown the connection between increased post-traumatic stress disorder symptoms and the body's natural ability to seek relief after experiencing a traumatic event. Yəni, bu yaxınlarda dərc edilmiş bir araşdırma deməli, artan posttravmatik stres pozğunluğu simptomları ilə travmatik bir hadisə yaşadıqdan sonra bədənin təbii yardım istəmək, yardım axtarmaq qabiliyyəti arasındakı əlaqəni göstərir. Burada əlaqədən də söhbət gedilir. D bəndi yanlışdır. Y bəndi, finding comfort through sleep after a traumatic event is what most people tend to do. And this is the main focus of a recent study that looked into the increase of post-traumatic stress disorder symptoms. Is the main focus, bu yanlışdır, cümlə necədir? Deməli, travmatik bir hadisədən sonra yuxu vasitəsilə rahatlıq tapmağa insanların əksəriyyəti meyillidir. Və bu, travma sonrası stres pozğunluğu əlamətlərinin artması ilə məşğul olan son araşdırmanın əsas diqqət mərkəzindədir. Diqqət mərkəzindədir. Burada yəni belə bir şeydən danışılmır. 38-ci sual. Which of the options completes the sentence correctly? People less afraid of comets after Newton that day in a regular pattern. Burada düzgün cavab Y bəndi olmalıdır. Yəni people were less afraid of comets after Newton discovered that they travel in a regular pattern. Yəni, deməli, Newton planetlərin müəyyən bir qaydaya uyğun olaraq, kometlərin müəyyən bir qaydaya uyğun olaraq hərəkət etdiyini kəşf edəndən sonra insanlar artıq kometlərdən az qorxmağa başladılar. Digər variantlar niyə görə olmur? People were less afraid of comets after Newton had discovered that they travels. Bu da olmaz. B bəndində people are less afraid of comets. Ümumiyyətlə, burada Newton onu keçmişdə kəşfləyib. Ona görə bunu biz indiki zamanda yaza bilmərik. B bəndi səhvdir.
C bende. People were less afraid. Newton had been discovered. Newton keşfedilmedi. Newton komiklerin hareket kaydasını keşfedip ona göre C bende səhvdir. D bende. People are less afraid of comets. Demek yine burada D bende. Yani indiki zaman düzgün gelmir. Düzgün cevap variantı Y bende. 39. sual. Which option completes the sentence with the most appropriate complex model? Bizden mürekkep modallar istiyor, düzgün mürekkep modalı. A report by the Japanese government revealed that this disaster in 2011 at the Fukushima nuclear plant could have been foreseen. Ne demektir? Yani Japonya hükümetinin hesabatında 2011. ildə Fukushima atom stansiyasında baş verebileceği felaketin prognozlaştırılabileceği ortaya çıkıp ona göre prognozlaştırılabileceği could have been foreseen olmalıdır. Variantlara baka A bendi needs to be foreseen kabalcadan görülmelidir. Bu indiki zamanda yazılıb. Burada ise revealed deyir. Keçmiş zamandan söhbət gelir. A bendi yanlışdır. Should is being foreseen. Should is being ifadəsi. Ümumiyyətlə, belə bir ifadə yoxdur. Revealed will be foreseen. Revealed, yəni keçmiş zamanda. Bu, gələcək zamanda da olmaz. Deməli, D bəndə must be foreseen. Bu da olmaz. Məsələn, had to be foreseen. Belə bir şey olsaydı, keçmiş zamanda bəlkə düz gələrdi. D bəndə uyğun deyil. İndiki zamanda da. 40. sual. Find out the correct sentences. The internet is increasingly important means of communication. Increasingly an important olmalıdır burada. Means yani komünikasiya vasitəsidir. İnternet deməli en vacib komünikasiya vasitəsidir. An important olmalıdır. Means sözünün əvvəl artikl işlənməlidir. İkinci de another means of preventing further flooding would be to deepen the riverbed. Burada da another means düz işlenir. Yani E artıklı olması da another işlenir. Ona göre doğrudur. Üçüncü de depredation of the environment is destroying lots of species each year. Burada da hiçbir pozuntuya yol verilmeyip. Üçü de götürürük. Dördüncü de many plant and animal species are found only in the rainforest. Burada da hiçbir pozuntu yoktur. Düzgün cevap 2, 3, 4 yani Y bende olar. Bu kadar. İzlediğiniz için teşekkürler.